vardı. Sadece show ki var idi, sizin o bir dövür ki vardı. Yani o zamanlar her şey o kadar maraqlı gelirdi. Bugün mesela, indi mən bir aparıcı olarak veriş edim ve indi başlayayım söhbət etmeye. Mənim karşımdaki insan kimlerden sitat getirecek mənə? Neden danışacak? Ve bilirsiniz mi, bunlar hamısı bir-biriyle uzlaşır. Ve çok vacib. Bəli, vacibdir, çok vacibdir. Bak, siz deyirsiniz ki, müraciət formalarında artık bilirsiniz. Bu televiziyada çoktan mı çalışır bu insan, yoksa yeni mi çalışır bu insan? Mən de onu hiss edirəm. Ve benim her defa dönə-dönə söylediğim bir mesele var. Bu benim sizin müsahibələrinizdə, bilmirəm, hiç belki benim bir işimde söyləməmişsiniz bunu, ama bir defa söylemişsiniz. Benim en sevmediğim bir şey budur, siz söylemiştiniz. Bir insanın sənə sən de müraciət eləməyi. Hə, mənə elə gəlir ki, sən... Bəli. Bak, general kimi rütbədir, onu kazanmaq lazımdır. Sən aşırı səmmiyyətdir. Sən Allaha dediyindir. Sən papana, mamana, qardaşına, bacına dediyindir. Küçədən keçəndə kiməsə sənlə müraciət eləyəndə, yaşından da asılı deyil. 12 yaşında ola bilər, 70 yaşında ola bilər. Sən elə bil ona saygısızlık nümayiş eləyirsən. Düzdür, şəraitler var ki, adam şirinliği eləyir. Misal üçün deyir ki, ay dayı, sən quzu kəsərəm, sən növbənin axırında durma, gəl qabağa keç. Amma kəlmənin içində hörmət var. Bəli, bəli. Kəlmənin içində hörmət olmayıb da, sən müraciəti mənə elə gəlir ki, özgən paltarını zorla əlindən alıb, öz əynivə geyinmək kimi bir şeydir. Çünki bu son dönemde daha çox bunu hiss etməyə başladım. Və hətta bu yaxınlarda bir məsələ oldu. Mən ola bilər ki, bəlkə də kənardan elə görsənərəm ki, belə də biraz özümdən belki bilmiyorum razı kim, ama beni tanıyan insanlar bilir ki, əsla mende o xüsusiyyət yoxdur. Ve o kadar səmimiyyət yaradıram ki, görürüm ki, 3 gündən sonra benden yaşdan çok küçük bir insan sən deyə müraciət edir. Ve özümden asıl olmayarak bilirəm, siz. Özümden asıldır. Adiləşdi mi geldi? Belə adiləşir mi yani her şey? Mənə elə gəlir ki, insanlar, bəzi insanlar təbii ki, siz deməklə elə bir özünü məcbur edir ki, mənim qarşımdakı məndən daha böyükdür. Mən ona sizdə yox. O senin yıbayaları dediğim gibi yaşça küçük de olabilir. O sadece olarak sen terbiyendi, senin edeb erkanındır, senin abur hayandır, sana valideynlerinin verdiği terbiyedir. Onu bilmem zor kimi, ne kimse kadar. Bu siz neye benziyor sanki? Ben mesela bunu görende de her defa bunu da görende çok təəccüblənirəm, inanın mənə. Kimse otağa yaşlı adam girende balaca, çok balaca yaşdan, yani balaca mən deyəndə 15 fərq demir ama 20 yaş balaca bir insan, hətta mən üçün biraz balacası artık ayağa qalxmalıdır, ama 20 yaş bir insanın artık oturmağı bunun artık çok uzun müddət büyüklerle münasibet olmamağına haber verir. Neye göre? Çünkü yaşlı insan otağa girende mən hər dəfə görmüşəm ki, özünə insan asıl deyil. İnsan ona saxta eləmək olmur. O təbiyyədən. Qəribə bir şeydir, refleksidir. Bir var yaranmış reflekslər, bir də var bizimlə doğulan reflekslər. Məsələn, otağa girib əlimizi atırıq işığa. İşığın yeri də dəyişsə, bu əlimizi atırıq. O sonradan yaranan refleksdir. Bax, o ayağa qalxmaq ki var ha. Mən düşünürəm ki, o genetikada olan bir refleksdir. Qısa fasilə ayrılır. Qısa fasilədən sonra o qədər sujetlərimiz var. Biz danışdıqca mən bilirəm ki, bu yerisə ancaq danışaram və zövq alarıq. Qısa fasilədən sonra davam edəcəyik.